son dönemde sürücüler arasında baş veren mübahisə ve insidentleri əks etdirən görüntülerle tez-tez rastlaşırıq. Belə görüntülerden biri de Avtomobil TV'nin kaynar xəttine daxil olub. Belə ki, kadrlarda iki sürücü arasında yaşanan mübahisə görünür. İrəliyən dəqiqələrdə sürücülərdən birinin bir neçə avtomobildən ibarət tanışlarının hadisə yerinə gəlməsi, mübahisəsi kadrlarda öz əksini tapır. Baş verən hadisənin hansı səbəbdən yaranması və sonda nə ilə nəticələnməsi barədə məlumat olmasa da, görüntülərdə məsələnin nə qədər ciddi olduğu anlaşılır. Qaynar xəttimizə daxil olan kadrları sizə təqdim edirik.